Hadrut Cəbrayıl Şükürbəyli yeni avtomobil yolunun layihəsinin icrasına start verilib. Avtomobil yolu başlanğıcını Xocavənd rayonunun Hadrut qəsəbəsindən götürməklə və Cəbrayıl rayonundan keçməklə Şükürbəyli kəndində Hacıqabul Mincivan Zəngəzur dəhlizi magistral avtomobil yoluna birləşir. Layihələndirilən yolun uzunluğu 43 kilometrdir. Hadrut Cəbrayıl Şükürbəyli avtomobil yolu Qarabağın inkişaf planı nəzərə alınmaqla 4 hərəkət zolağı olmaqla 1-ci texniki dərəcəyə uyğun inşa edilir. Yeni Hadrut Cəbrayıl Şükürbəyli avtomobil yolu işğaldan azad olunmuş Xocavənd, Füzuli və Cəbrayıl rayonlarının ərazisindən keçir. Avtomobil yolu Hadrut qəsəbəsi və Cəbrayıl şəhərdə daxil olmaqla sözügedən rayonların 20-yə yaxın yaşayış məntəqəsini əhatə edəcək. Yeni inşa edilən yol boyunca layihə uyğun olaraq suların ötürülməsini təmin etmək məqsədi ilə 45 dairəvi boru və 25 düzbucaqlı su keçidi, həmçinin zəruri olan yerlərdə 7 yeni avtomobil körpüsünün inşası da planlaşdırılır. Körpülərdən biri Hacıqabul Mincivan Zəngəzur dəhlizi magistral avtomobil yolu ilə kəsişmədə layihələndirilib. Bununla da söz gedən avtomobil yolundan magistral yola rahat giriş-çıxış təmin olunacaq. Yeni inşa edilən yol boyunca layihəyə uyğun olaraq suların ötürülməsini təmin etmək məqsədi ilə 45 dairəvi boru və 25 düzbucaqlı su keçidi. Həmçinin zəruri olan yerlərdə 7 yeni avtomobil körpüsünün inşası da planlaşdırılır. Körpülərdən biri Hacıqabul Mincivan Zəngəzur dəhlizi magistral avtomobil yolu ilə kəsişmədə layihələndirilib. Bununla da sözügedən avtomobil yolundan magistral yola rahat giriş-çıxış təmin olunacaq.